ikinci qrup eləyirəm. Yenə də birbaşa mənim bu şikayətlərimə, məsələmə baxılmamaq üçün birbaşa bu cənab prezidentimizə səslənirəm. Hörmətli Azərbaycan Respublikasının prezidenti, hörmətli Azərbaycan birinci xanımı. Biz də bu ölkənin vətəndaşıyıq. Biz istəmirik ki, əziyyət çəkək, çətinliklər çəkək. Hər yerə qəbula gediriksə, baxmırlar. Pis rəftar edirlər. Biz Azərbaycan vətəndaşıyıq, cənab prezident. Bizim bu şikayətlərə xahiş edirik, bu göz yumulmasın, baxılsın. Ev yox, şərait yox, hara gedək, cənab prezident. Bir yol göstərin, bir istiqamət göstərin. Biz də bu ölkənin vətəndaşlıyıq da, ləyaqətsiz hərəkətlər eləmirik, şərəfsizlik eləmirik, içkiyə qurşanmamışıq, Allahın bir siqaretini çəkmirik. Bədbaxt günlərə qalmışıq, cənab prezident. Niyə bu şikayətlərə bu göz yumulsun? Cənab prezident, birbaşa sizi səslənirəm. Qalmağa şərait yox, iş yox, güc yox, 55 manat pensiya alam, xəstə insan, onun 38 manat alimentə gedir. Dəfələrlə sizə müraciət edirəm ki, baxılsın bu şikayətlərə, maraqlansınlar. Biz həməşə devlətimizə dəstək olmuşuq, amma bugünkü gündə də ki, baş aşağı gəzirik. Ki, dəfələrlə sizə səslənirik ki, ya Səlim Müslümovun qəbulunə buraxırlar, ya hara gedirik, sonca adiyyəti qurumların qəbulunə buraxmırlar. Biz də bu ölkənin vətəndaşlıyıq da, cənab prezident. Ölkədən imtinam eləyək, çıxaq gedərmi başqa devlətə? Ki, ayıb taxı bu, bizə yaraşmaq. Xəstə insanım mən, 17 manatla dolanmaq olarmı? 17 manatla dolanmaq olarmı? Vicdanı, namusu, qeyrəti olan millət vəkillərinə səslənirəm. Evdə arvadının, uşağının qədrini bilirsə, mən birbaşa millət vəkillərinə səslənirəm. Ya təhqir eləmirəm, ya tənbih eləmirəm, ya təhqir eləmirəm, ya pis söz demirəm. Millət vəkillərinə birbaşa mən burada səslənirəm ki, Azərbaycan vətəndaşı gör nə gündə yaşayır. Gör Azərbaycan vətəndaşı nə əziyyət çəkirəm. Biz Azərbaycan vətəndaşıyıq. Sizi də ana doğu, sizi də insan doğu. Yaxşı deputat, qədrini Allahı yadına salan, ürəyi təmiz insan, yaxşı deputat, Azərbaycan vətəndaşını əziyyət çəkməyə siz razısınızmı mənim kimi insan, xəstə insan əziyyət çəksin? İşsizliklə bağlı harasa müraciət eləmişsin? Dəfələrlə, işsizliklə bağlı, müraciət eləmədiyim idarələr qalmadı. Səlim Müslümov məşğulluğundan tutmuş, hamısına kimi, aman Səlim Müslümovun qəbulunda yazmırlar ya da buraxmırlar. 150 manatdan oyağa maaş yoxdur. Gəlsin bir başa çalsın ki, mən yetimi başa salsın belə. Başa salsın mən yetimi. İstiqamət görsəsin, mən çıxım gedim də. Əsəbdən mənim cibimdə hal-hazırda bir başəkilin möhürü var. 2 dənə resimlər var, cəhiyyə nazirliyim. Xəstə insanam da. Niyə bu dəfələrlə bu sujetləri, bu müsabiqələri mən verməliyəm? Çünki baxılmır, maraqlanmır, məsələ öz həllini tapmır. 150 manata maaş olar, laf olsun 200 manat. Bakıda çətindir. Uşaqların yanında qalıram, hal-hazırda keçilədə qalıram. Uşaqların yanında qalıram, bir gün Əhməddə qalıram, bir gün Ramanıda, orada, burada, zadda qalıram, günümü keçirirəm. Artıq bu əzab vericidir bu, cənab prezident. Dəfələrlə Hadı Rəcəbliyin qəbulunda olmuşam. Dəfələrlə qəbulunda olmuşam. Neçə dənə Hadı Rəcəblidə mənim ərcəm var, baxmır, maraqlanmır. 70 yaşı var, saçı ağarıb. 70. Vallah utanıram o Hacı Rəcəbliyə deyilən sözlər. Deyilən sözlər vallah mənə desələr. O itə desən o it başını sallayıb aşağı çıxıb gedər. Hacı Rəcəbliyə deyilən sözlər, ləyaqətsiz sözlər. Vallah mən utanıram. Bir mənim namusum var, qeyrətim var. 70 yaşım var. Nə qədər vətəndaşlar açı barmağına sarıyır. Sosialları o kəst etdirib. Qəbulunda dəfələrlə olmuşam. Ərzəni alıb yalandan deyir göndərəcəm deyir. Şəkçi də göndərmir, Səlim Müslümovun üstündə göndərir. Baxmır, ayıb deyil. Milli Məhz Sosial Siyasət Komitəsinin sədrisən, valla. Bütün insanlar, insanlar sizə ləyaqətsiz sözlər yazılır. Milli Məhzçinin deputatı Hadı Rəcəbli. Sizin xoşunuza mı gəlir bu sizə ləyaqətsiz sözlər demək? Nədir sizə konkret məsələ? Pis-pis sözlər deyirlər Hadı Rəcəbliyə. Sənə nədir sizinlə görüşən? Ayın 14-ü qəbulun deyəm, hələ baş üçün yaşayır ki, danışır, elə bil ki, bütün Azərbaycanın sərbəti bunu deyə. Hörmət Hacı Rəcəbli, heç kimə qalan dünyada ölür, heç kimə. Vallah, çalış, hamımızın yeri qəbirdir. Kimsə, hansısa deputatın yaxşı Azərbaycanda işləməsini heç bir vətəndaş, atasının coğruna söyməz, ləyaqətsiz sözlər deməz.
Nəyə görə o deputat söyülməlidir? Çünki günahı var. Günahı var. Mən söymürəm. Vətəndaşlar tərəfindən söylüyorum. Başqa kimlərin qəbulunda olmuşsunuz işsizliklə? Ağiyyə xanımın Naxçıvanlının qəbulunda olmuşam. Bəli. İnsan haqları, Bahar Muradovanın qəbulunda olmuşam. Əli Məsimliyin qəbulunda olmuşam. Yalanla mənim ərzəmi alıb, başdan sol gelib buraxırlar. Bir dənə məsələ öz həllini tapmır. Ən çox qəbul olduğum, Hacı Rəcəbli olub. Bəli. Hələ Hədə Qorxu da gəlib məni 9-cu polis bölməsindən apaq saldırdırıb Hacı Rəcəbli. Milyonlarla insan, hörmətli Hacı mənim. Niyə 9-cu bölməyə apaq saldırıbsın? Yeçə-yeçə danışmağıma görə. Yeçə-yeçə danışmıram mən. Xəstə nevroloji insanım mən. Ləyaqətsiz hərəkətləri ilə də bir əlində telefon, bir əlində əlinin cibinə salıb, sinəsini qavağa verib, çox da öyünmə özümə. Allah böyükdür. Hacı Rəcəbliyə birbaşa mən burdan birdən tuturam. Ayın 14-ü də qəbuludur. Ayıf deyə Allah hamd olsun. Minlərlə insanlar Rusiyada, Ukraynada, Azərbaycanda sizə pis-pis sözlər, söyüşlər sizə davam eləməkdə irəli sürür. Valla ayıfdır. Bir Azərbaycan deputatına hansısa vətəndaşa üz göstərilsə, kömək göstərilsə, hansısa deputata bir ləyaqətsiz söz demək olarmı? Sonda onu qeyd eləmək istəyirəm ki, mən birbaşa devlət məmurlarına, biz cənab prezidentimizə üz tutub deyirəm ki, biz də Azərbaycanın evladı yox, cənab prezident, sizin də evladınız var. Elə bir həddə çatmışam ki, əgər mənim imkansızlıq ucubatından mənim ailəm dağılıb, evim yox, eşiyim, şərait olmadığı üçün mənim ailəm dağılıb, cənab prezident. Evim, eşiyim, şəraitim olmadığı üçün, məsələmə baxılmaq üçün, şikayətlərimə baxılmamaq üçün. Sonda onu qeyd edirəm ki, mənim bu məsələmə baxılmasa, hansısa bir nazirliyin qapısına birbaşa intihar mı eləyim, intihara mı çəkilim? Devlət vətəndaşlarına belə mi qayğı göstərir, cənab prezident? 2 dənə evladımdan didərgin düşmüşəm. Sonra gedim, qaçqını statusunu alım. Türkiyəyə mi gedim, Ermənistana gedim? Sonra da deyəcəklər ki, vətən xainidir. Bizdə elə qeyrət namus var. Bizə yaraşarmı bu, cənab prezident? Bu ləyaqətsiz hərəkətlər. Yaraşmaz axı bizdə. Cavan uşağım, gedib intihar eləyim. Vətəndaşlığa elə bir həddə çatdırmışsınız ki, intihar həddinə. Olmaz axı belə, qanun var, qayda var. Baxılsın, xahiş eləyirəm. WhatsApp nömrəmi də ora göndərəcəm. Ləyaqəti, vicdanı olan devlət məmurları, şərəfi olan, Allahını tanıyan baxsın orada, köməklik göstərsin, dayaq dursun, işlə bağlı, köməklə bağlı, məsələ ilə bağlı, evlə bağlı, köməklik eləyən orada WhatsApp nömrəm olacaq. Bizlə məlumat saxlasın. Biz kimisə təhqir eləmirik, tənbih eləmirik. Sadəcə orada qanunlu yollan biz. Məsələ öz həllini tapsın deyib devlətə səslənirik. Biz Azərbaycan vətəndaşıyıq. Yaraşarmı bizə gedək Ermənistana keçmək, Türkiyəyə çıxıb getmək, qaçqın statusu alıb başqa devlətə gedib yaşamaq? Yaraşmaz axı burada bizə. Biz də Azərbaycan evladıyıq da, yazığımız gəlsin də.